Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran komandarlığı İraqla həmsərhəd olan Kirmanşah əyalətində İranın qərbində balistik raketlər yerləşdirib. Oxu24.com xəbər verir ki, bu barədə bazar günü Yerusalem Post İsrailin şimal sərhədlərinə təhlükələri təhlil edən Alman araşdırma və təhsil mərkəzinə istinadən yazıb. PET görüntülərinə görə bölgədə ən azı 140 raket ambarı olan 3 yeraltı obyekt var. Xüsusilə İran hərbiçiləri burada İraqdan 150 kilometr aralıda qiyam bir qısa mənzilli balistik raketlərini quraşdırıblar. Panş Pelli adlı yerdəki yeraltı tikililər Fatih 110 raketlərini saxlamaq üçün də istifadə edilə bilər.